şirkətdən oğurluq etmək istəyən şəxsi yaxalayıblar. İdariyə mühafizə olunan supermarketə kənar şəxsin girməsi ilə əlaqədar həyəcan siqnalı daxil olub. Cavan adam dükana yaxınlaşır, avtomatik bağlanan qapının mexanizmini sıradan çıxararaq içəri girir. Kasalara yaxınlaşanda dükanın digər hissəsindən ona tərəf gələn adamı görür. Dərhal əlini cibinə salaraq güya siqaret almaq istədiyini bildirir. Marketin əməkdaşı işləmədiklərini qeyd edərək cavan oğlandan çölə çıxmasını xahiş edir. Dükandan çıxan gənc onu yolun kənarında gözləyən dostunun yanına gedir. Dostu ona taksiye əyləşib evinə getməyi təklif edəndə isə aralarında dava düşür. Polis əməkdaşları gənci saxlayıblar, müqavimət göstərməsinə rəğmən aidiyyət üzrə 7-ci polis bölməsinə təhvil verilib. Bölmədə həmin şəxsin Ucar rayon sakini 24 yaşlı Ülfət Abdullayev olduğu müəyyənləşdirilib. Binəqədi rayon mühafizə idarəsinin əməkdaşları daha bir oğurluğa cəhdin qarşısını alıblar. Belə ki, Biləcəri qəsəbəsi Məlik Aslanov küçəsində yerləşən marketdən həyəcan siqnalı daxil.